vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Bir daha hər birinizi İksal İnternet Televiziyasının efirindən salamlayıram. Efirdə siyasi baxış verilişini izləyirsiniz. Əziz tamaşaçılar, bugün verilişimizdə ilin yekunları və qarşıdakı hədəflərimizlə bağlı müzakirələr aparacaq. Təbii ki, studiyamızın qonağı ilə, studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Kamran Bayramovdur. Kamran bəy, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Salamlayıram sizi. Təşəkkür edirik ki, dəvətimizi qəbul etmisiniz. Bugün studiyamızın qonağısınız. Kamran müəllim, artıq ilin sonuna demək olar ki, sayılı günlər deməyək, sayılı saatlar qalıbdır və daha bir ili geridə qoymuşuq və mən istərdim ki, bugün sizinlə birlikdə ilin yekunları barəsində fikirlərinizi öyrənək. Buyurun, söz sizdə. Çox sağ olun. Əslində 2022-ci il həqiqətən də Azərbaycan üçün həm siyasi, iqtisadi, həm xarici və daxili siyasət baxımından olduqca zəngin olmuşdur və ilk növbədə onu qeyd etmək lazımdır ki, bu il cənab prezidentin yanvar ayının 5-də imzalandığı sərəncama əsasən Şuşa ili elan olunmuşdur və bizim ölkəmizin, xalqımızın mədəniyyət beşiyi olan, mədəniyyət paytaxtı olan Şuşanın bərpa olunması, eyni zamanda Şuşanın dirçəlməsi istiqamətində olduqca böyük işlər görülmüşdür, tədbirlər həyata keçirilmişdir və bilirsiniz ki, Şuşada bərpa işləri ilə də yanaşı, yenidən qurma işləri ilə də yanaşı böyük tədbirlər keçirilmişdir. Artıq Şuşa bir çox həm regional, həm beynəlxalq tədbirlərin keçirildiyi məkana çevrilmişdir və bu təcrübə davam etdirilir. Bu da Şuşaya da xüsusi belə deyək, həm yaraşıq verir, həm əhəmiyyət verir. Ümumiyyətlə, Şuşadan danışanda burada biz təkcə Şuşa ilə məhdudlaşmayaq. Ümumiyyətlə, 44 günlük vətən müharibəsindən sonra, tarixi zəfərimizdən sonra işğaldan azad olunmuş ərazilərdə çox böyük, geniş miqyaslı, məqsəd yönlü bərpa və yenidən qurma işləri həyata keçirilmişdir. Eyni zamanda soydaşlarımızın böyük qayıdışının təmin edilməsi və əlverişli şəraitin yaradılması məqsədi ilə bir çox işlər, böyük iri infrastruktur layihələri həyata keçirilmişdir. Bilirsiniz ki, iki beynəlxalq hava limanı tikilərək istifadəyə verilmişdir və daha birinin də növbəti ildə istifadəyə verilməsi nəzərdə tutulur. Bununla yanaşı mən xüsusilə qeyd etmək istərdim ki, böyük qayıdışla bağlı bilirsiniz ki, artıq bu prosesə başlanılmışdır. Zəngilan rayonunun Ağalı kəndinə artıq bir qrup ailələr köçürülmüşdür və onların yüksək səviyyədə ümumiyyətlə həm işlə təmin olunması, həm yaşayış səviyyəsinin təmin edilməsi istiqamətində də böyüklər görülmüşdür. Bilirsiniz ki, orada Ağalı kənd konsepsiyası əsasında Ağalı kənd istifadəyə verilmişdir və artıq bizim soydaşlarımız öz doğma yurd yollarında artıq yaşayırlar, işləyirlər və mən düşünürəm ki, bu cür hallar artıq gələn ildən etibarən biz daha çox görəcəyik, daha böyük, daha geniş şəkildə vüsət almasının canlı şahidi olacaq. Eyni zamanda vətən müharibəsindən danışanda, eyni zamanda tarixi zəfərdən danışanda təbii ki, burada regionumuzda, xüsusilə də Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarında belə deyək, təhlükəsizliyin və əmin-amanlığın təmin edilməsi istiqamətində də yola saldığımız ildə çox böyük işlər görülmüşdür. Bilirsiniz ki, Azərbaycan-Ermənistan arasında münasibətlərin normallaşdırılması və gələcək sülh müqaviləsinin bağlanması istiqamətində də müəyyən işlər görülmüşdür. Bir çox görüşlər keçirilmişdir həm Brüsseldə, Praqada, Moskvada və beynəlxalq tədbirlər çərçivəsində keçirilmişdir və təbii ki, Azərbaycan da bu sahədə bu məsələ ilə bağlı öz qəti mövqeyini bildirmişdir və bugün də həmin mövqeydədir və təbii ki, bu işlər ümumiyyətlə, sülh müqaviləsinin bağlanması artıq Ermənistandan asılıdır. Çünki Ermənistan artıq qeyri-konstruktiv mövqe göstərməkdən çəkinməlidir və ən əsası həm Qarabağda yaşayan erməni əhalisinin hüquqlarının
qorunması, Azərbaycan vətəndaşı kimi qorunmasına razılıq verməlidir. Eyni zamanda sərhədlərin delimitasiyası və demarkasiyası, iqtisadi əlaqələrin, eyni zamanda kommunikasiyaların açılması istiqamətində artıq konkret mövqeyini bildirməlidir. Amma biz bugün görürük ki, həqiqətən də Azərbaycan nə qədər ki aydın və belə deyək də, sülhə köklənmiş mövqeyi bildirirsə, tam əksinə Ermənistan fəaliyyət göstərir. Ermənistan müəyyən bəyanatlar yayır və bu bəyanatlar və əməllər onu göstərir ki, yenə də sülh prosesinin belə deyək də, sülh prosesində status-quo-nun saxlanılması, yəni ki, burada hər hansı bir sülhə gedilməsinin tərəfdarı olmadığını göstərir. Bəli. Amma təbii ki, Azərbaycan yenə də həmişə olduğu kimi sülhün tərəfdarı olduğunu həmişə dilə gətirir. Cənab Prezidentin istənilən çıxışında Azərbaycanda və ümumiyyətlə regionda əminəmanlığın və təhlükəsizliyin təmin olunması üçün əlindən gələni etdiyini bildirir və bu gündə artıq belə baxanda Ermənistandan çox Azərbaycan bu məsələdə maraqlıdır ki, çünki artıq o ərazilərdə, işğaldan azılmış ərazilərdə bərpa quruculuq işləri gedir. Bəli. İnsanlarımızın böyük köçü, böyük qayıdışı nəzərdə tutulur, planlaşdırılıb və bu və bu məqsədlə də təbii ki, Azərbaycan da tələsir ki, bu Ermənistanla münasibətlərin normallaşdırılması, sülh müqaviləsinin tezliklə bağlanması baş tutsun ki, artıq Azərbaycan tam gücü ilə bu işləri başa çatdıra bilsin. Çünki bilirsiniz ki, ən böyük problemlərdən biri işğaldan azalmış ərazilərdə minaların mövcudluğudur və bununla bağlı Ermənistanın mina xəritələrinin düzgün mina xəritələrinin verilməməsi məsələsi var. Eyni zamanda üç tərəfli bəyanatın pozulması halları var. Bəli. Və təbii ki, bu istiqamətdə də Azərbaycan tərəfindən xarici siyasətinə uyğun olaraq bununla bağlı cənab prezident bütün beynəlxalq tədbirlərdə, həm çox tərəfli, həm iki tərəfli görüşlərdə bu məsələyə toxunur. Bu baxımdan onu da qeyd etməliyik ki, beynəlxalq əməkdaşlıq da bu məsələdə çox böyük rol oynayır və mən xüsusilə onu da qeyd etmək istəyirəm ki, yola saldığımız ildə cənab prezidentin çox saylı səfərləri təşkil olunmuşdur müxtəlif ölkələrə. Eyni zamanda bu səfərlər çərçivəsində və görüşlər çərçivəsində mən sizə deyim 27 ölkə ilə 150-yə yaxın sənəd imzalanmışdır il ərzində. Bu da böyük bir göstəricidir. Bu da onu göstərir ki, Azərbaycanın beynəlxalq əlaqələri genişlənir, xarici siyasəti uğurla həyata keçirilir. Bugünkü gündə Azərbaycan artıq nəinki regionun, qitənin ümumiyyətlə bütün dünyada nüfuz qazanmış bir dövlətdir və bu ildə həmin nüfuzu daha da gücləndirmişdir. Aydındır. Kəmran müəllim, daha bir aktual mövzuya toxunacaq. Əslində, toxunmasaq olmaz. Çünki bugün Azərbaycanın bütün vətəndaşlarımızın ürəyi Laçın yolunda, Xankəndində keçirilən aksiyada döyünür. Bilirsiniz ki, KOFEAL-ların, EQHT nümayəndələrinin eyni zamanda könüllülər iştirakı ilə aksiya həyata keçirilir. Amma çox təəssüflər olsun ki, biz hər hansı bir irəliləyiş deyək, hər hansı bir müsbət bir münasibət hələ görmürük. Ümumiyyətlə, gedişat barəsində nə deyə bilərsiniz? Ümumiyyətlə, bu məsələ ilə bağlı mətbuatda bir çox yazılar getmişdi, müsahibələr verilmişdi, bəyanatlar səsləndirilmişdi. Amma onu da qeyd edim ki, ümumiyyətlə, bu məsələ sırf ekoloji, ekologiyanın qorunması ilə bağlı. Çünki bu Azərbaycan torpaqlarıdır. Hə. Azərbaycan yəni ki, nəzarətində olan torpaqlarıdır və təbii ki, orada hər hansı bir belə deyək, təbii ehtiyatların talanması, eyni zamanda orada o mədənlərin və yataqların qanunsuz istismarı təbii ki, Azərbaycan qanunvericiliyinə ziddir və cinayət hesab olunur və təbii ki, Azərbaycan da Azərbaycan ictimaiyyəti də buna göz bağlaya bilməz. Çünki bizim ərazimizdə hər hansı bir qeyri-qanuni fəaliyyətə yol verilməsi bu cinayətdir və bu cinayət araşdırılmalıdır, qiymət verilməlidir və təsadüfi deyil ki, Azərbaycanın müvafiq qurumlarının nümayəndələri, İqtisadiyyat Nazirliyinin, Ekologiya Nazirliyinin, Azərqold Cəmiyyətinin nümayəndələrindən ibarət qrupumuz danışıqlara getmişdir. Yəni ki, Rusiya sülməramları rəhbərlərinin rəhbəri ilə danışıqlara getmişdir və razılıq da artıq əldə olunmuşdur. Lakin buna baxmayaraq bir qrup
təxribatçı qrupumuzu öz funksiyalarını yerinə yetirməyə imkan verməmişdir. Amma artıq bu aksiya başlandıqdan sonra təbii ki, dinç xarakteri daşıyan bu aksiyada Azərbaycanın cəmiyyəti, Azərbaycanın vətəndaş cəmiyyəti və ayrı-ayrı nümayəndələri öz mövqeyini ortaya qoymuşdular ki, burada əsas məsələ torpaqlarımızın qorunmasıdır, torpaqlarımızın təbii sərvətlərinin qorunmasıdır və talanmasının qarşısının alınmasıdır, ekoloji tarazlığın təmin edilməsidir. Lakin buna baxmayaraq, bilirsiniz ki, Ermənistanda artıq bu aksiyanı tam başqa cür qələmə verirlər və təqdim edirlər. Bəli, ay humanitar böhran, ay blokada şəraiti. Amma artıq cərəyan edən hadisələr göstərdi ki, orada indi onlar əsas yolun bağlanmasından şikayətlənirlər. Amma əslində onu Azərbaycan nümayəndələri, Azərbaycan yəni ki, aksiya iştirakçıları bağlamamışdılar. İndi görürsünüz ki, gündə Rusiya sülh məramlılarının nəqliyyatı orada, nəqliyyat vasitələri oradan keçir, texnikaları keçir. Eyni zamanda beynəlxalq təşkilatların konvoyları keçir, yardımlara daşınır. Mən düşünürəm ki, bu işdə Azərbaycan öz qəti mövqeyini göstərir və axıra qədər də göstərəcəkdir. Və onun nəticəsidir ki, bilirsiniz ki, müəyyən müddət əvvəl orada qanunsuz istismarla məşğul olan Base Metal şirkəti artıq orada fəaliyyətini dayandırdığını bildirib. Amma bu təbii ki, bizim üçün qələbə olsa da, amma təbii ki, biz bunda dayanmamalıyıq bu nöqtədə. Çünki bizim əsas məqsədimiz bizim nümayəndələrimizin həmin yataqlara buraxılmasıdır, həmin yataqların istismarının, düzgünlüyünün, qanuniliyinin yoxlanılması, aktlaşdırılması və təbii ki, lazımi və müvafiq, qanun müvafiq tədbirlərin görülməsidir və bu tədbirlər həyata keçirilməyənə qədər təbii ki, həmin aksiya davam etdiriləcəkdir və biz görürük ki, necə böyük sevinclə, gururla bizim insanlarımız o soyuqda gedib orada dayanırlar, gedib etirazlarını bildirirlər, haqlı etirazını bildirirlər. Mən düşünürəm ki, bu aksiya davam edəcək və heç bir qüvvə buna mani ola bilməyəcək. Amma biz görürük ki, həqiqətən də təpkilər də çoxdur, təzyiq də çoxdur bu ilə bağlı. Nəinki region dövlət, dünya dövlətlərinin müəyyən dövlətlərində fəaliyyət göstərən müəyyən dairələr ölkəmizə qarşı müəyyən bəyanatlar səsləndirilir və təbii ki, bu da iki tərəfli münasibətlərin pozulmasına gətirib çıxara bilər. Aydındır. Bu günlərim həqiqətən də dünyada Azərbaycana qarşı göstərilən təzyiqlər fonunda burada Fransanı biz aparıcı qüvvə kimi görürük və hətta Fransa beynəlxalq təşkilatlara humanitar missiyanın göndərilməsi ilə bağlı bilirsiniz ki, çağırışlar edibdir. Bu Fransanın marağı nədir? Fransa demək olar ki, bugün Ermənistanın əlində bir siyasi oyuncaq kimi çıxış edir. Bu, indi onun müəyyən subyektiv izahı da anlamı var ki, indi Fransada böyük və güclü erməni diasporu fəaliyyət göstərir. Fransanın hökumət dairələrində və qanvericilik orqanında erməni pərəst qüvvələr həqiqətən də çoxdur və təbii ki, onların təzyiqi nəticəsində və eyni zamanda erməni lobbisinin dəstəyi ilə bax bu cür Azərbaycana qarşı həm Fransa Senatı və Nümayəndələr Palatası səviyyəsində Azərbaycana qarşı xoşa gəlməz ifadələr, bəyanatlar səsləndirilir, bəyanamələr qəbul olunur və bu da təbiidir. Çünki elə vətən müharibəsindən hətta öncə elə sülh danışıqları getdiyi bir dövrdə Minsk qrupu çərçivəsində Fransa hər zaman öz qeyri-neytral mövqeyini hər zaman ortaya qoyub, bunu da heç vaxt gizlətməyib. Eyni zamanda elə müharibə dövründə də, post-müharibə dövründə də Fransanın mövqeyi hər kəs üçün bəllidir və təbii ki, bu məsələdə müharibədən sonra Minsk qrupunun fəaliyyəti böyük sual altında idi və heç bir pozitiv, heç bir müsbət hal yadda qalmayan bu Minsk qrupunun fəaliyyəti artıq dayandırılıb və fəaliyyət göstərmir və burada ayrı formatlar artıq ortaya çıxmağa başlayıb və bu formatlara da Fransa, necə deyirlər, özünü salmağa, özünü cəlb etməyə çalışsa da Azərbaycan
artıq burada da bu məsələdə öz mövqeyini bildirib. Cəmi bir dəfə bilirsiniz ki, Azərbaycan prezidentinin razılığı ilə və xoş niyyəti ilə Fransanın prezidenti görüşə qoşulmuşdur. Ermənistan-Azərbaycan sülh danışıqları ilə bağlı qoşulmuşdur. Amma ondan sonra onu prezident Macronun müəyyən müsahibələri, fəaliyyəti, qərarları, tədbirləri onu deməsi verdi ki, bu formatda Fransanın iştirakı artıq Azərbaycan üçün nə arzu olunmazdır, nə də qəbul edilməzdir. Və bu məsələdə indi artıq biri var ki, Fransa müəyyən bir, belə deyək, digər bir yol tuta bilərdi. Amma buna baxmayaraq, biz bugünkü gündə də görürük ki, artıq açıq məktubla, mətbuata müraciət edirlər millət və Fransanın millət vəkilləri, Azərbaycana təzyiq göstərməyə, Azərbaycana sanksiyalar tətbiq etməyə, eyni zamanda qeyd etdiyiniz kimi müəyyən missiyaların göndərilməsinə çağırırlar. Amma indi artıq Azərbaycan göstərdi ki, Azərbaycan müstəqil bir dövlətdir. Öz suverenliyinə qiymət verən, dəyər verən bir dövlətdir. O halda ki, Ermənistan öz ərazisinə bu sərhədlərin demarkasiyası və delimitasiyası ilə bağlı, eyni zamanda Azərbaycan-Ermənistan şərti sərhədində vəziyyətin qiymətləndirilməsi ilə bağlı öz ərazisinə xarici dövlətlərin, beynəlxalq təşkilatların nümayəndələrini, mütəxəssislərini buraxırsa, Azərbaycan tam əks mövqe göstərib. Çünki öz suverenliyinə, müstəqilliyinə, ərazi bütövlüyünə böyük hörmətlə yanaşan bir dövlətdir, dəyər verən bir dövlətdir. Və təbii ki, bu da bir daha Azərbaycanın harada olduğunu və Ermənistanın harada olduğunu bir daha göstərir. Və burada heç kimdə şübhə olmasın ki, Azərbaycanın istənilən məsələsində heç kimin köməyinə, deyək ki, dəstəyinə, Fransa kimi dövlətinə dəstəyinə ehtiyacı yoxdur. Və Azərbaycan öz haqq işini davam etdirəcəkdir. Azərbaycan öz ərazilərinə tam sahib çıxacaqdır. Necə ki, bugün də çıxır. Və eyni zamanda Azərbaycan heç bir halda, heç bir zamanda öz nə ərazi bütövlüyünə, nə suverenliyinə təhlükələrlə barışan deyil və eyni zamanda onun ərazisində hər hansı bir qanunsuz fəaliyyətə yol verən deyil. Təşəkkür edirik Kamran müəllim, ətraflı müzakirələrə görə. Bir daha sizə çox sağ olun deyirik, minnətdarlığımızı bildiririk. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, ölkə gündəmini Milli Məclisin deputatı Kamran Bayramovla müzakirə etdik. Sağ olun əziz tamaşaçılar, gələn görüşlərə dək.